Gördüğünüz gibi dostlar, belə asan bir oyun telefonda oynamaqla asanlıqla biz internetdən pul qazana bilərik. Salam dostlar, hər kəs Böyük Pullar kanalına xoş gördük. Dostlar, bugün sizlərlə bir çox birjalarda alqı satqısı gedən Nimik coin qazanacaq. Onu da deyim ki, Namik yox, Nimik coin. Belə, Nimik coin, dostlar, bir çox birjalarda dediğim ki, mövcuddur. Gördüyünüz kimi KuCoin'da, Hotbit'de, HitBTC'de ve diğer birjalarda mövcuddur. Asanlıkla kazandığımız Nimikləri göndərib, həmin birjada satıb, diğer kriptovalütalara çevirə bilərik. Nimik coin kazanmak, əziz dostlar, bugün sizi 3 yolu ile tanış edeceğim. Bunu sizi tanış etmemişten önce, evvelce sizin Nimik cüzdanınız olmalıdır. Eğer kiminsə varsa, lap yaxşı, kiminsə yoxdursa, mən indi başa salacağım. Böyük ihtimalle yoxunuz yəqin ki. Belə bir Nimik cüzdanı, belə bir cüzdandır. Aşağıda linkini yerleştirmişim bu Nimik cüzdanın. Daxil onda dostlar, belə sayfa açılacak. Sizde eğer varsa, təbii ki, avtorizasiya vurup öz akkauntunuz daxil ola bilirsiniz. Yoxdursa, təbii ki, bu sazlat akkaunt var, birinci bölümün. Buranı tıklayacaksınız. Mən screenshot edib yadda saxlamışdım dünən qeydiyyatdan keçəndə. Sazlat akkaunt vurandan sonra əziz dostlar keçir növbəti bölməyə. Burada bu şəkillərdən, avatarlardan hər hansı birini seçirsiniz. Özünüzə xoşunuza gələn, fərqi yoxdur, ürəyiniz hansını istəsə. Və keçirsiniz növbəti bölməyə. Sizə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 36. Hərəsi 4 ilə olmaqla 36 simvoldan ibarət bir cüzdan adresi verir və select and continue. Bunu tıklayırsınız, keçirsiniz təbii ki növbəti bölməyə. Burada özünüzə hər hansı bir şifre fikirləşib yazırsınız, şifrənizi bura qeyd edirsiniz, yenidən şifrəni soruşursunuzdan, yenidən eyni şifrəni qeyd edirsiniz. Və əziz dostlar, sizi yönləndirir bir pənzəriyə, həmin pənzərdə bir şəkil var, deyir ki bunu skaçet eləyən yüklə. Həmin şəkili yüklüyürsə, həmin şəkil sizin gələcəkdə akkauntunuzda çıxanda və yaxud da ki ola bilsin itəndə öz akkauntunuza daxil olmaq üçündür. Belə, həmin şəkil yükləyəndən sonra sizi yönləndirir birbaşa bu Nimik valetə, yəni Nimik cüzdana. Burada dostlar, bu belə bir sarı şəkil olacaq, həmin şəkil deyir yüklə. Daha sonra burada nə edirsiniz? Akkauntunuzun təhlükəsizliyini təmin etmək üçün, dediyim kimi, gələcəkdə daxil olmaq üçün digər vasitələrdə istifadə eləmək olar. Burada 3 tane kompka, nokta var. Buranı tıklayırsınız əziz dostlar. Bu saxlanıb login file bu sarı rəngdə olan şəkil idi. Bunu yenə saxlanıb eləməmişsə yenidən buradan tıklayıb saxlanıb, yəni ki yükləyə bilərsiniz. Və sazat rezervini kopya, yəni ki 24 söz verəcək. Həmin sözü də əziz dostlar mütləq bir yerə yazın, yapışdırın, nə bilim, məsələn görüm ki bloknota yazın. Çünki kompüterdə hər hansı başına bir iş gələ bilər, fayllar silinə bilər. Sazat rezervini kopya. Buranı tıklayırsınız. Sizi belə bir pəncəriyə yönləndirir. Burada paketə zaşdığı frazı, yəni ki gizli sözləri, daha doğrusu təhlükəsizlik sözlərini göstər. Buranı tıklayacaqsınız dostlar, 24 dənə sizə söz verəcək. Həmin sözü dediyim kimi bir yerə yazın. Və sizdən soruşacaq ki, həqiqətən yazdığınızdan əmin olmaq üçün soruşacaq ki, tutaq ki, 3-cü söz hansıdır? 3 dənə söz göstərəcək, deyəcək tutaq ki, 5-ci söz hansıdır? Siz seçirsiniz təbii ki, uyğun variantı. Və əziz dostlar, siz belə deyim də artıq bu 24 dənə sözü də bir yerdə saxlanıb eləmiş olursunuz. Bu da təbii ki sizin gələcəkdə akkauntunuz itərsə və ya başına bir iş gələrsə təhlükəsizliyini təmin etmək üçün və akkauntunuza daxil olmaq üçün istifadə edə bilərsiniz. Dostlar, əvvəlcə bu qazandığımız və ya da qazanacağımız nimlərini necə çıxardırıq, o barədə danışım. Daha sonra nimlik coinlərini necə qazanırıq, o barədə ətraflı məlumat verəcəm. Dostlar, burada tutaq ki, siz müəyyən qədər Nimik coin yığmışsınız. Burada bu rublda dəyişmə olur. Siz istəsəniz burada sizə dollar şəklində göstərsin, onu buradan təmin edirsiniz. Nastroyka bölməsinə daxil olursunuz. Buradan dili seçə bilərsiniz, hansı dildə istəyirsiniz, sizin cüzdanınız olsun və buradan hansı ölkənin pul vahidi şəklində göstərsin. Mən də rubl seçmişəm. Siz istəsəniz dollar seçə bilərsiniz, dəm türk lirəsi seçə bilərsiniz, özünüz bilərsiniz. Belə. Qazandığımız bu Nimik coinləri necə göndəririk? At Private sadəcə olaraq burada göy kompkar buranı tıklayırıq. İstənilən birjada cüzdanı seçirik, bura qeyd edirik və At Private vurmaq seçdiyimiz miqdarda Nimik coin qeyd etməklə At Private vuraraq həmin Nimik coinlarımızı göstərdiyimiz digər Nimik valetə, yəni ki birjadakı cüzdanımıza göndərmiş oluruq. Belə, dedim ki, bugün sizi Nimik coin qazanmaq 3 yolu ile tanış edəcəm. Birinci yol dedim ki, Faucet'dir, yəni krandır. Bunu da linkin aşağıda yerləşdirəcəm. Daxil olursunuz, siz adres var. Yəni adres seçin. Buranı tıklayırsınız. Sizi yönləndirir bu adresə. Gördüyünüz ki, mən bu adresimə yönləndirdi. Və robot olmamamızı təsdiqləyir ki, biz robot deyirik. Burada deyir, peşvot seç. Dalə tıklayırıq. Nə deyir? Deyir, svetoforları seç. Buranı bir daha tıklayırıq.
Ve gördüğünüz gibi dostlar 0,1 nim benim belə deyim də, balansıma getdi. Yəni yoxluq. Gördüğünüz gibi bu indi overbought deyən ki gəlir artıq. Yəni problem yoxdur. Yəni 1-2 dəqiqədən sonra artıq bu 0,1 nim benim balansıma oturacaq. Bunu artıq bağlaya bilərsiniz. Ve ikinci dostlar yol bu da yaxşı bir yoldur. Burada dostlar browserda iqri oynamaqla, oyun oynamaqla belə deyim də nim kazana bilirsin. 1000 dənə point 0,1 nime bərabərdir. Sadəcə üzerine tıklayırsınız. Sizi yönləndirir yeniden cüzdana. Həmin cüzdanınızı seçirsiniz. Daxil olduğunuz. Və əziz dostlar belə vurmaqla, sola sağa fırlatmaqla gördüyünüz kimi asanlıqla bunu kazanırıq. Gəlin biraz mən oynayayım. Dedim ki minimum 1000 point yığmalısınız. 3 tane taşçı kırmızı eyni rəhlə üstə düşəndə və yaxud da ki 3 tanesi yan yana düşəndə yaxşı olur. Yəni bunlar itir, daha çox point kazanırsınız. Bunu klaviaturadan da istifadə edə bilərsiniz. Telefonda da istifadə edə bilərsiniz. Heç bir problem yoxdur. Aha, gəlin belə eləyək. Nəysə dostlar, özünüz oynayarsınız. Mən video uzun almasın deyə oynamıram. Dedim ki, minimum 1000 dənə yığmalısınız. Burada bəzən 5000-dür, mən 6000 də yığmışdım hətta. Yəni rahat oyundur. Elə çox gəlizli bir oyun da deyir. Düzdür, getdikcə sürətlənir, oynamaq biraz çətinləşir. Təbii ki, hər bir oyunda olduğu üçün burada level artdıqca oyunun çətinliyi artır. Belə özünüz oynayarsınız, dedim ki, 1000 point 0,1 nimə bərabərdir. 1000 point yığanda artıq dedim ki, birbaşa da gözləmirsiniz ki, sabah bilsin gələcək. Dərhal pullar bizim bu nimik cüzdanımıza gəlir. Gördüyünüz kimi artıq mənim 0,1 topladığım nim də bura gəldi. Və əziz dostlar, üçüncü yol, mənim ən xoşuma gələn yol, telefonda oyun oynamaqla biz Nemic coin qazanacaq. Bunu da əziz dostlar, aşağıda linkini yerləşdirəcəm, bu Play Market linkini. App Store'da bilmirəm, var yoxdur, onun xəbərim yoxdur ki, əgər kimsə daxil olsa, tapsa, aşağıda kommentarda yazsın ki, bəli, App Store'da da var, digər insanlar da baxıb yükləyə bilər. Belə, dedim kimi, indi bu yükləyirsiniz siz telefonunuza, mən artıq yükləmişəm, daxil olacağım öz telefonuma. Haradadır mənim telefonum? Bura. Buranı tıklayırsınız. Gəlin telefonumuzu açıq. Belə dostlar, daxil oluruq biz bu Nemic projesinə, yəni ki, aha, gəlin belə eləyək. Sizə ilk öncə dostlar, daxil olanda burada deyəcək ki, Nemic cüzdanımızı və Nemic mən oyundan çıxım, üzr istəyirəm. Əlim dəydi, oyuna getdim. Ha, sizə ilk öncə daxil olanda dostlar, deyəcək ki, Nemic cüzdanınızı və hər hansı bir nickname seçin. Sizin burada bu nömrə var ha, bu Nemic. Bax gördünüz ki bu adres. Bunu buradan vurub kopyalayıb atın. Kopyalayıb atmayın daha doğrusu. Kopyalayanda gördünüz ki bu boşluqlarla yazılıb ha burada. Sizə də boşluqlar düşəcək, ona görə oyun qəbul eləməyəcək. Bu settingi tıklayırsınız. İndi mən göstərim sizə qısaca olaraq. Yəni sizə ilk öncə açanda belə olacaq. Mən də dəyişdir vururam. Gördüyünüz kimi bütün hərflər bitişi olmalıdır. Burada kopyalayıb atanda dostlar, belə kopyalayıb siz atınız, daha sonra bu boşluqlar var ha, arada bu 4 dənəsindən sonra, hər 4 dənədən sonra boşluq var ha. Bu boşluqları silin. Əgər silməsəniz boşluğu da simvol kimi yadında saxlayacaq. Elə biləcək ki sizin Nemic cüzdanınız 36 yox, nə bilim bir 40 dənə simvolla ibarətdir. Ona görə götürməyəcək. Dediyim kimi bunu kopyalayıb atandan sonra bu boşluqlar var ha, bu hər 4 dənə. Onları silin burada bu cüzdanda. Telefon yenidir. Üzr istəyirəm, xoreçmə keçdi. Belə, seçəndən sonra hər hansı bir username qeyd edirsiniz, save tıklayırsınız, bu ilə də işiniz qutarır. Gəlin, close eləyək, qaydaq oyunumuza. Dediyim kimi, indi biz burada oyun oynayıb, bəzi dostlar, Nemic coin qazanacaq. Aha, belə, üstünə tıklayırıq. Burada da, əziz dostlar, minimum 5 dənə Nemic coin qazanmaq lazımdır. Bu oyunda da, əziz dostlar, aha, yenə yandım. Beləliklə 5 tane kazanmasaq biz uduzuruq. Daha doğrusu Nemic gəlmir. Minimum 5 tane bu nimlərdən kazanmalıyıq ki bizə pul gəlsin. Gördüyünüz kimi dostlar, belə asan bir oyun telefonda oynamaqla asanlıqla biz internetdən pul kazana bilərik. Çox sadə bir oyundur. Gəlin biraz oynayım mən. Düzdür, oyuna adam biraz bağlılıq yaradır. Biraz oynadıqsa adam daha da çox oynamaq istəyir. Mən ən çoxu 20 dənə burada toplamışam. Dediyim kimi getdikcə sürətləndirir. Hal-hazırda 7-dir. Gəlin biraz oynayım. Aha. İlk öncə biraz çətinlik çəkəcəksiniz, amma oynadıqca digər oyunlarda olduğu kimi bir öyrəşəcəksiniz bu oyuna da.
Belə, belə. Aha, yaxşı gedirəm maşallah. Dedi ki, mən maksimum buradan 20 dənə yığa bilmişəm. Bir də dostlar, əgər siz şansınız qurtardısa, tutaq ki 3 dəfə minimum tutaq ki 5 dənə, 7 dənə, 8 dənə, 10 dənə yığdınız. Şansınız qurtardısa burada reklam var. Reklamlara da baxmaqla əlavə olaraq dediyim kimi siz şansınızı artırırsınız. Yenidən hər dəfə reklam baxanda sizə əlavə olaraq 3 şans verir. Gəlin biraz oynayaq. Aha, yaxşı gedirik. Maşallah, maşallah. Oyun getdikcə sürətlənir. Adam biraz həm video çəkib, həm şey demək, biraz narahat olur əziz dostlar. Çox da adam yaxşı oynaya bilmir. Gəlin görək bu oyunda nə qədər yığacaq. Keçdi ya, onu da elə bildim dəydim, yandım. Görək rekordumuzu təzələyə biləcəyik. Hal-hazırda 15, 16. Mən dediyim kimi rekordum 20'dir. Siz de öz komentarda öz rekordlarınızı qeyd edin. Kimin rekordu neçə olub? Görək ən yaxşı oyunçumuz kimdir? Belə ki, mən yəni əsas özünüz üçündür bu. Yəni daha yaxşı. Aha, yandım mən. Belə az olsa gördüyünüz kimi burada indi yazılacaq ki, nə qədər nimik bizim cüzdanımıza getdi. Yenidən oynaya bilərsiniz. Heç bir problem yoxdur. Belə. Gəlin çıxaq buradan. Dedim ki, əziz dostlar, hər dəfə oynadıqca sizə orada göstərəcək ki, nə qədər Nimic coin sizin balansınıza getdi. Gəlin buranı səhifəni yeniləyək bir daha. Belə. Çox yaxşı bir oyundur. Dediyim kimi Nimiclər o dəqiqə sizin hesabınıza gəlib çıxacaq. Belə. Nəsə də sualınız olsa, əziz dostlar, kommentarda bildirin. İmkan tapdıqca cavablandırmağa çalışacağım. Yeniliklərdən də xəbərdar olmaq üçün Böyük Pullar kanalına abunə olmağı unutmayaq. Videoya baxdığınız üçün bir daha hər kəsə təşəkkürlər. Sağ olun.